Alın bu uşağı göndermişim Sərsəri məktəbə. Çilagil məktəbinə. Sağ salamat göndermişim. İndi uşaqdır. Gedib indi orada oynayıb, necə olub, nə olubsa dərsdən. Bunu dərsdən çıxardırlar, nə tər olursa bu gedir uşaqlarla şeyləməyə. Oynayırlar orada. Mənim də xəbərim yoxdur heç nədir. Daş atır uşaq, gəlir də gəlir bunun burnuna. Bu vəziyyətə salır uşağı. Eyibi yoxdur. İndi uşaqdır, dalaşıb da olub hadisədir. Mən buna razıyam. Heç nə olmaz. Bu uşaqdan qan gedir. Keç maşının içine de bak, qandı maşının içi. Ne olar ki bir tane skor çağırsa, hadi bu ermeni balasıdır. Ha? Mən özüm neçə Qarabağda döyüşmüşəm. Qarabağ vətəndaşıyam mən. Heç mən özümdən istifadə eləməmişəm. Mənə dövlətim evdə verib, maşını da verib, mən onları imtina eləmişəm. Demişəm verin şəhid ailələrinə, kimsə sizlərə verin də. Birin ayağı yox, birinin başı yox, Allah şükür, mənim əlim sağ, ayağım sağ. Mən hərəkət eləyə bilirəm. Heç mən şeyi də almamışam mən özüm üçün, qaziliyi də almamışam mən özüm üçün. Alnımda da şıramım var mənim, qıçımda da var. Bir dənə zəng eləyib uskorunu çağırmırlar. Niyə, səbəb nədir? Mənə başqası zəng eləyir, abiyyətdə. Bir götürürəm uşaq nə gündür? Uşaqda sirsifət yox. Hal yox uşaqda. Niyə vəziyyətə zarar? Bu da bu uşaq da mənə amanətdir, yadigardır bu uşaq mənə. Bu uşağa bir şey olsa, cavab verə biləcəklərim buna. Allahın dostu onun nəslini kəsəcəm mən. Mən belə buraxan deyiləm bunu. Bunun üstünə düşürlər, düşsünlər. Düşmürlər, mən adiyyatı orqanlara xəbərdarlıq eləyəcəm. Belə olmaz. Nə olar ki? Uşaq da davə eləyib də. Bir dənə konturun yoxdur, bir dənə vızıvat, mən zəng eləyirəm sənə. Mənə niyə başqası zəng eləyir ki? Gəl uşağıma bax, gör nə gündədir. Ha, niyə? Səbəb nədir? Ha? Uşağı da orada qoyub qaçıb gedirsən. Xeyr ola. Bu vəziyyətdə sən uşağı atıb hara qaçıb gedirsən sən? Niyə qaçıb gedirsən? Axşam da zəng eləyirlər sənə ki, müəllimə, bu necə olub, nətər olub, bu hadisə nə cürə baş verir? Telefonu adboy verirsən, blokatsan telefonu. Xeyr ola. Nədir? Mən Azərbaycan vətəndaşı deyiləm. Nədir? Mən Türkəm. Lazım gəlsə gedərəm, pasostivaya da gedərəm mən. Hara lazım olsa gedəcəm də. Yox, bunlar izahat alımlar ki.